izləyicilərimiz, çox mükəmməl, çox gözəl bir evin təqdimatına gəlmişik. Dəyərli izləyicilərimiz, evimiz təriflə təriflə, valla təriflə təriflə bitmək bilməyəcək super bir evdir. Mən istəyirəm ki, bunu təbii ki, təqdimata özünüz öz nəzər eləyərək təqdimatı hər bir şəkildə, ətraflı şəkildə görəsiniz. Dəyərli izləyicilərimiz, çox gözəl, şəxsi ev deyir sizə. Ha. Şəxsi evdən də 4 qatı, 5 qatı üstün evdir. Dəyərli izləyicilərimiz, Rövşən bəyin əlaqə nömrələrini deyirəm: 051 558 08 28. Buyurun Rövşən bəy. Aysun xanımın nömrəsi 055 570 96 40. Dəyərli izləyicilərimiz, gəlin gətir, oğul evləndir köçür. Çox gözəl bir evdir. Sizi inandırım ki, o şəxsi ev deyil sizə. Şəxsi evlər üzürlü bir bina, bunun yanında qələt eləyir. Evimiz çox gözəl bir evdir. Gəlin, amma beh cebinizdə gəlin də buranı behləşin. Qiyməti isə Mükəmməl 52 min bir evdir. Azərbaycan manatı. Qiyməti nə qədərdir Rövşən bəy? 52 minə. Heç neçə, 52 min manata. Sizi inandırım, koridor sistemini, geniş mətbəxi, yataq otağı, geniş zalı olan mükəmməl, mükəmməl bir evdir. Dəyərli izləyicilərimiz, nə edirik? Rövşən bəyin təqdimatında evimizi qarış-qarış gəzirik. Buyurun. Dəyərli dostlarım, bu günləri Binə qəsəbəsi Mehriban qonşularda sizlər üçün qazı işığı gördüyünüz kimi sayğacları da hətta yerində olan, qoşadaşla tikili, yerdən 7 daş kürsülü, tam təmirli, kombi xətti zadı çəkilmiş, dövlət şirin su sayğacına qədər olan həyət evimizin çəkilişini aparırıq. Evimiz tam təmirlidir. Dəyərli dostlarım, sol və sağ tərəfindən və eləcə də arxa tərəfindən keçidi olan bir həyət evidir. Evimiz tam təmirlidir, əvvəl dediyimiz kimi. Evimizin arxasına keçməyi də hətta özümüzə borc bilərək sizlər üçün evimizin tam arxasını da göstərməyə çalışacağam. Çünki arxamızda yetərli qədər geniş bir məsafəsi olan belə bir gözəl həyət evimiz var. Real alıcılar olarsa yerində qiymətdə danışılaraq razılıq yeri də var. Qiymət isə 52 min Azərbaycan manatınadır. Dəyərli dostlarım, real alıcılar, koridor sistemli, tam təmirli həyət evi almaq istəyənlər buyurub bizim əlaqə nömrələrimizlə əlaqə saxlaya bilərlər. Aysunun əlaqə nömrəsi 055 570 96 40, mənim əlaqə nömrələrim 051 558 08 28. Ev koridor sistemlidir. Dəyərli dostlar, evimizin ilk əvvəl xanımlarımızı nəzərə alaraq mətbəxinə daxil oluram. Gördüyünüz kimi geniş bir mətbəxdir. İkinci evimizin zal hissəsinə daxil oluram. Rahat bir şəkildə qonaqlarımızı qarşılaya biləcəyimiz və üz ağardıcı həqiqətən də belə bir mükəmməl zalımız var. Evimizin yataq otaqlarına daxil oluram. Gördüyünüz kimi geniş, iri mebellərinizi yığıb və rahat bir istirahət eləyəcəyiniz yataq otaqları və evimizin iki otaq, iki uşaqlı olanlar üçün rahat bir detski uşaq yataq otağı da mövcuddur. Eləcə də sanitar qovşağımız var. Real alıcı qiymətdə razılıq olarsa, aksesuarlarını da qoşaraq təhvil veriləcək. Real alıcılar buyursunlar, zəng eləsinlər. Sağ olun.